Sosial şəbəkələrdə dayənin az yaşlıya şpris batırmasını əks etdirərək gündəmi alt-üst edən görüntülərin paytaxtın Yasamal rayonunda qeydə alındığı məlum olub. Belə ki, mənzildə yerləşdirilən müşahidə kamerasına düşən kadrları 3 yaşlı balacaya sözlərinə əməl etmədiyinə görə şprislə işgəncə verən dayəni görən ana dəhşətə gəlib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə az yaşlının anası məsələ ilə bağlı ərazi üzrə Yasamal rayon polis idarəsinə şikayət ərizəsi ilə müraciət edib. Şikayət əsasında dərhal araşdırmalara başlanılıb. Qeyd edilən hadisə ilə bağlı az yaşlıların valideynləri ərazi üzrə Yasamal rayon polis idarəsinin 29-cu polis şöbəsinə ərizə ilə müraciət ediblər. Ərizə əsasında həmin dayə polis şöbəsinə dəvət edilib və onun izahatları alınıb. Araşdırmanın nəticəsindən asılı olaraq əmələ hüquqi qiymət veriləcək. Bu cür hadisələrin baş verməməsi üçün millət vəkili Jalə Əliyeva dayəlik kurslarının yaradılmasını daha məqsəd uyğun hesab edir. Dayəliklə bağlı bir sertifikatı olmalıdır bu insanın. Əlində hansısa bir müəssisədə işlədiyinə dair, daha bəlkə ailələrdə işlədiyinə dair mütləq sənədi olmalıdır. Onlardan bir məmnunluq məktubu olmalıdır. Yəni bunların əsasında və təbii ki, əlbəttə sağlamlıq deməli nəzarətindən keçirildikdən sonra, psixoloji nəzarətdən keçirildikdən sonra dayələrə uşaqlar həvalə edilə bilərlər. Mütəxəssislərin fikrincə, təəssüf ki, Azərbaycanda bu sahədə işləyən insanlar əsasən hər yerdən əllərini üzən, yaş baxımından özlərini başqa işlərdə görə bilməyənlərdir. Amma əgər bu məsələyə daha ciddi yanaşılarsa və hər bir dayə işə götürülən zaman onun haqqında geniş məlumat əldə edilərsə, o zaman belə negativ halların da qarşısını almaq mümkün olar. Hələlik isə valideynlərə qalır dayə seçərkən öz intuisiyalarına arxalanmaq və bacardıqları qədər övladlarını tanıdıqları insanlara etibar etmək. Hürü Əliyeva, Namiq Sadıqov, İTV Xəbər.